Ukrayna Silahlı Qüvvələrinin 44-cü Ayrı Artilleriya Brigadası işğalçıların mövqeyinə zərbə indirib. Nəticədə düşmənə məxsus döyüş komplekti 1 KRAS, 2 KAMAZ yük maşınları, 3 haubitsa, silah sursat ambarı, hərbi qərərgah və canlı qüvvə məhv edilib. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi artilleriya zərbəsindən qorxuya düşən düşmən əsgərləri qaçıb xilas olmağa çalışır.